o şeyi açıq yorum verir Şevfdədə. Suda deyə də məni şübhət eldiniz. Fransa Ermənistanı silahlandırır. O cümlədən Hindistandır. Azərbaycan sülh təklifi verir, Ermənistan bunun əvəzində xaricdən silah alıb müharibəyə hazırlanır. Düzdür, Fransa'nın Ermənistan'a silah verməsi, silah satması bəzi dairələrdə, o cümlədən Azərbaycan ictimaiyyətində narazılığa, narazılığa səbəb oldu və biraz da narahatlığa, daha doğrusu səbəb oldu. Amma əslində bunun digər tərəfi də var. Maraqlı tərəfi odur ki, Azərbaycan da artıq Avropadan silah ala biləcək. Çünki Qarabağ savaşı dövründə, Qarabağ problemi dövründə Avropa İttifaqına, Avropa Birliyinə daxil olan ölkələr münaqişə münaqişədə çıxılan dövlətlərə silah satmırdı. Embargo var idi. O cümlədən Azərbaycana və Ermənistan'a da satmırdılar. Amma Fransa Ermənistan'a silah satmaqla bu məsələni Azərbaycan xeyrinə köklü həll elədi atdıq Azərbaycan Avropanın fərqli-fərqli ölkələrindən hal-hazırda danışıqlar apardığı İtaliyadan, Çexoslovakiyadan və sair ölkələrdən müasir silahlar ala biləcək. Bu barədə studiyamızın qonağı var, söhbət eləyəcək. Studiyamızın qonağı isə Suriqdə yaşayan həmkarım, siyasi şərhçi Elbəy Hüseynlidir. Elbəy bəy, xoş gəltdik. Və Elbək, bir dənə də süjetimiz var. Onu da baxaq və söhbətimizi başlayaq. Buyurun. Fransanın Ermənistan'a hərbi texnika göndərməsi narahatlıq üçün əsas versə də, Azərbaycan üçün müəyyən imkanlar da açır. Avropa ölkələri, o cümlədən Fransa, 1-ci Qarabağ müharibəsi dövründən Azərbaycana, Ermənistan'a silah və hərbi texnika satmamaq barədə ümumi qərar vermişdi. Fransa Ermənistan'a hərbi texnika göndərməyənlə embargo qərarından çıxmış oldu. Belə olan halda Digər Avropa dövlətləri rahatlıqla Azərbaycana hərbi texnika və silah sata bilər. Məsəl üçün, Azərbaycan Müdafiə Nazirliyi bir müddətdir İtaliya ilə danışıqlar aparır. Bu ölkənin hərbi təyarelərinə marağımız var. Elə Birləşmiş Ərəb Əmirliklərində keçirilən Dubai Air Show 2023 beynəlxalq sərgisində iştirak edən Azərbaycanın müdafiə naziri Zakir Həsanov İtalyalı həmkarı Guido Cresotto ilə görüşərək iki ölkə arasında hərbi-texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın inkişaf perspektivlərini müzakirə ediblər. Azərbaycanın Avropadakı əsas ticarət tərəfdaşı İtaliyadır. Bu ölkə Parisə boylanmadan Azərbaycanla hərbi texnika sata bilər. Avropanın digər dövlətləri, o cümlədən Azərbaycanla strateji tərəfdaşlığı olan Polşa və Çexiyada ölkəmizə silah sata bilər. Bey, əvvəlcə gəl bunun narahat tərəfindən danışaq. Yəni təf olaraq Avropa, Fransa, yəni Ermənistan Avropadan silah alır. Bu biraz belə deyək ki, haşiyəli görsənir, daha azyatazlı görsənir bu xəbər. Aldığı da məm biz televiziyadan da gördük, xəbərlərdən də gördük. Bastion hərbi maşınlardı. Halbuki o maşınlardan iki qatının yaxşısını Azərbaycan özü Navtador və Madador özü istehsal eləyir yəni bir Afrika Respublikası ilə bildikdə. Sizə bu silah satışının bu qədər narahatlıq yaradacaq qədər təsiri varmı? Yəni bu silahın bu qədər gücü varmı? Ümumiyyətlə Fransa Ermənistan hərbi silah-subsitat əməkdaşlığının bir perspektivi varmı? Ola o Fransanın ə, deməli Ermənistana silah satması o qərar verməsi ümumiyyətlə çox orijinal bir qərar idi. çünki tunarəyə qədər heç bir avropa kəsi Azərbaycan və Ermənistanla əlaqəsiz idi. səbəb də bəlli idi çünki Qarabağ münasibətiində həmən sıralar istifadə oluna bilərdi. ancaq indi ə, Fransa bir tərəfli qəhdada beləlikdə bu kəndilmən sazişini pozdu və açıq şəkildə Fransaya silah satmaq qərar verdi. Və ve artıq silahların üçün partiyalarla, ön danışıq prosesində o da artıq bəllidir ki, yalnız silahlar Gürcüstan üzərindən Ermənistan'a çatdırılacaq. Və e, bu təbi ki, məna yani, arısı doğrudur, çünki Fransa Avropa Birliyinin əhəmiyyətli ölkəsənən biridir. yani Almanya ve bilirsiniz ki Fransa Avrupa Birliği'nde dominant ülkelerdi. Önce Büyük Britanya'da da oradaydı ama şimdi Büyük Britanya biraz kenardadır yani Avrupa Birliği'nden çıkıp. Yani buna göre de bunlar altlık doğurur. Ama siz diyen kimi Ermenistan'a, Fransa'nın bile açık şekilde yani böyle nümayiş kararına şekilde silah satması Azerbaycan için geniş imkanlar açır. Və studiya ilə mən bir məqam vurğulamaq istəyirəm ki, äh Avropada ən önəmli, yəni dünyada ən önəmli ölkə Fransa de, təbiən. Ə mənim baxşıma görə heç Amerika də deyil, ən əhəmiyyətli ölkə Britaniyadır. Çünki o Britaniya imperiyası bir səd son 500 ildə bütün dünyanı idarə eliyi. İndi də idarə edir. Də Bəziləri deyirəm, "Məs ki deyirəm, amma Amerika da nədir, ləqirə də." Vallah deyənə də söyləsən. Azərbaycan için en önemli soru ki, Azərbaycan Büyük Britanya bir yerdedir, yanındadır. Ve Büyük Britanya Azerbaycan'a en kritik məqamlarda, ya yani mesela diye ki, Fransa'nın Ermenistan'a verdiği o nümayet kararına destek kimi yok. Yani perde arkasında görünmeyen məqamlarda ama en hülledici məqamlarda Büyük Britanya'nın ...Azerbaycan'a destek veriyor. Bugünlerde ben okudum... E, ...dört membeler yazdılar ki... ...BP'nin... E, ...Azerbaycan'da olması... E, ...Böyük Britanya'nı... ...mecbur edilir ki... E, yani, ...Azerbaycan'ın... ...galip olmasına... maraqlı olsun. Ve e, bu da... ...yani önemli bir faktördü. Şüphesiz ki bu önemli faktördü. Çünkü BP... ...eğitim... Böyük Britaniyadan gələn ölkə şirkətlərinin velidi, beynəlxalq səviyyədə bir başa təsir imkanları olan şirkətdir və belə bir şirkətin Azərbaycanda olması, Azərbaycandan, velidi ilə Azərbaycanda gəlir al deməsi, Azərbaycandan qazanması ıı, məcbur edir ki, Böyük Britaniyanın bütünlükdə Azərbaycanı Azərbaycanın yani, müttəfiq olmasına səbəb olur, təbii ki dan var və bu belədir və bu, bu çox önəmli bir məqamdır. Azərbaycanın ən cəngin böyümü müttəfiqi bilirsiniz İsraildir. Silah hər bir sahədə Azərbaycan silahının böyük bir hissəsini yaradan çox onu deməli İsraildan alır. İsrail də öz ordusuna vermədiyi silahları belə, yəni iç partiyalarına belə dərhal Azərbaycana ötürür. Azərbaycanın ona ehtiyacı varsa təbii ki o silahlara. Dərad bir də öçü. Çünki Azərbaycanın Azərbaycan müharibə şəraitindədir, vəziyyətindədir və Azərbaycanın silahı daha çox ehtiyacı var. Yəni belə müttəfiqlər var. Burada bir məqam maraqlıdır. Yəni bax Fransa nə mə onu bəlkə qeyd etdim. Fransanın Ermənistanə verdiyi silah və texnikanı heç Ukrayna qəbul eləmədi. Həmin o silah sursatın, həmin o texnikanın Ermənistanın hansı bir xeyri deyəcək ki, o Ermənistan-Azərbaycan arasında artıq yaranmağa başlayan, belə deyib, baş tutmağa cəhd edilən sülh prosesinə bir zərbə vurur. Və maraqlı tərəfi budur. Yəni İran Ermənistan nə alıb ki, Fransadan nə ala bilər ki? Yəni onun o pulu, maddiəsi nəyə çata bilər ki, Fransadan Rafale təyyarəsi alacaq mı? Fransadan uzaq mənzilli raket məal alacaq. Yəni bunları onsuz da ala bilməyəcək. Amma bunun yəni, əvəzinə problem yaradır. Sülh danışıqlarına, sülhün yaranmasına, bölgədə bir hadisələrin sakitləşməsinə kömək edən addım atmaq əvəzinə mənasız, mənasız bax bu cür hərbi texnika алып gətirirlər. Bax maraqlı tərəfdir. Yəni, <laughs> maraqlı, mən sizə deyim də, deməli bu nəzəri baxımından belə Ermənistanın yeniden silahlanıp Azerbaycan'ın seviyesine çatması için en azı bir 10 yıl vaxt lazımdır. Hela 10 yıldan da çok. Yani bunu ermeni e, mütexestler özleri de deyirlər ki, bu mümkün olan bir şey değil. Al hazırda Ermənistan'ın əhalisi 2 milyon civarındadır. 3 milyon da değil. Yani bu yaxınlarda birisi de Patrik Şövkedir bu var idi ki, 2 milyonun kadar ermeni yaşıydı Ermənistan'da. Azərbaycan'ın əhalisi 10 milyondur. Əla mən İranda ki Azərbaycanlıları demirəm. Hələ mən Türkiyəli demirəm. Yəni nəzər və baxımdan belə Ermənistan Azərbaycanla qafı, gəlmənsə və silahlanıb silahlan Azərbaycan torpaqlarını yenidən işğal etsin bunlar. Bu yəni nəzər və baxımdan belə mümkün deyil və Ermənlər heç bundan maraqlı da deyil. Fransanın ıı, bu ıı, bu prosesə qoşulması, Ermənistanı silahlandırmasına çalışması sadəcə siz, yəni ki, üçür prosesinə məhz yəni problem yaradı. Və ıı, Fransanın hesabladığı budur ki, o şey Qafqazda əfsə, Amerika bütünlüyü ilə Rusiyanın o Qafqazdan çəkilməsindən maraqlıdır o Fransa Ermənistan müzarilində Cənub Qafqaza girmək və Rusiyanın Ermənistanda əvəz etməcə cəhdlərini, yəni bu ittihad adamını. Amma e, Fransa buna nail olacaqmı, olmayacaqmı məmurlar orada elənmə. Çünki Rusiyanı bu bölgədən çıxartmaq çox çətindir. Onunla uğur müəttəriz, silahlı qüvvələrini, yəni uğur çaldı harbi səlahın Ermənistan da 2040-a qədər qalması ilə bağlı rəsmi sənəd var. Hmm. Və Ermənistan sənəd sıfırlaya bilmədi, mümkün olan şeydi. Yəni Rusiyayla Ermənistan nalça kiməti üçün nəzəri baxımdan yalnız Rusiyada vətəndaş müharibəsi olmalıdı, qurban olmalıdı daxili problemlər son həddə olmalıdır ki, yəni bu avtarzağa rəyə çıxsın. Heç daxili problemləri son həddə olsa da xeyr yoxdur. Yəni 90-cı illərdə son həddə olmuşdur da, sonradan bərpelədilər. Rusiyaya gələ dağılsın ki, özlə tək Rusiyaya yox, İra, dağılsın, İran da. Hələ üstəlik İran da dağılmalıdır o bölgədən. Rusiyada dağılmalıdır. Sonra Türkiyə geri çəkilməlidir ki, axır nəhayət ki, Fransa o baxdan bu başa gəlsin yerlərsini. Yani bu fantastik pratik praktik şey değil, ideya değil. Yani Fransa'nın Cənubi yani Qafqaz'da dahil olmasını isteyen hansı ülkeler isteyir, Mesela deyim de. Bunda e, kismen Kürdistan maraqlıdır, Ermenistan maraqlıdır. E, Türkiye bunun aleyhinədir, İran bunun aleyhinədir, Azerbaycan aleyhinədir, Rusya bunun aleyhinədir. Yəni, e, cənub Qafqazda daxil olan əsas aktyorlar, əsas oyunçular bunlardır. Bu belə bir şərtlər daxilində Gürcistan, e, Qisvan, Gürcistanlara, Ermənistan, əstarfəl e, yeri Qafqaza daxil olmaq, yəni belə perspektivli bir şey deyə deyim, sizinlə bu məqamda razılaşırıq. Amma təhlükəli tərəfi İranın Hindistan vasitə Hindistanın İran vasitəsilə Ermənistana verən silahlar, o o o yol, o məsrud, o xətt, İran xəttidir. Əslində daha təhlükəlidir Nank Fransa xəttidir. Siz necə düşünürsünüz? Yəni daha burada birisi problem ondadır ki, Ermənistan niyə məs Hindistandan və Fransadan alır silahı? Bu, bu söhbətin mahiyyətində çox önəmli bir məqam var. Ermenistan Türkiye ve ümmetle Türklerle düşman olduğuna göre özüne müttefik tapır. Mesela Fransa neye göre Ermenistan'ın Ermenistan, Ermenistan himayeti? Çünkü Ermenistan'da anti-Türkiye mövbeyi var, anti-Azerbaycan mövbeyi var. Aynı şey biz Hindistan'da görülür. Ben Hindistan mətbazını okuyorum. Mesela bir küçük bundan kadar Hindistan'da Ermenistan adlı devlet anlayışı yok idi. Yani böyle hiç malumatları yok. Ve biz təxminen bu Afrikanın bazı ülkelerini tanımadığımız için onlarda hiç bir anlayış yok idi. Ama Türkiye ve Azerbaycan keşfet meselesinde Pakistan'a destek verdiğinden dolayı Hindistan'ın Ermenistan'a marağı arttı. Daha doğrusu Ermenistan'ın Hindistan'a marağı var idi ama Hindistan Ermenistan'ı yakın koymadı. amma bu Türkiyə ilə Azərbaycanla problem yaşadığına görə ya yani Pakistandan dolayı onlar Ermənistanı buca atdılar və indi hal-hazırda Ermənistan təxminən 1.5 milyard dolları sıralı. Onun 1 milyardı Hindistanın payına, yarım milyard da Fransa payına düşür. İndi xırda para şeylər də var, amma əsas aldığı silahın həcminə görə birinci yerdə Hindistan də İkincisi de Fransa'da, İran'da niye ee, Ermenistan'ın silahlanmasına maraklıdır? Çünkü İran anti-Türk mövviindedir. Türk, Türk e, nüfuzunun, Türk e, tertib dairesinin genişlenmesinde, Cenubi Kapalı'da genişlenmesinden maraklı değil. Orta Asya'da e, Türkiye ve Azerbaycan'ın Türkiye'nin Türk çok etütün maraklı değil. Ona göre de. bizni artıq problem yaratmaq üçün yəni Hindistandan gələn silahları səbəb-səvər Ermənistanın istətdir. Çox sağ olun Elvəy -bə bəy, hələ təqribən bu, bu kontekstdə idi söhbətimiz. Minnətdaram. Xatırladım ki, üstləyimizin qonağı siyasi şərçi Suriyada yaşayən həmkarım Elvəy Həsənli idi. Mən də bir məqamı qeyd eləyim. Əslində Ermənistanın silahlanması məsələsi Belədir, ciddi qəbul olunmur. Nə baxımdan ciddi qəbul olunmur. Azərbaycanın qarşı növbəti bir revanssız addımlar atmaq üçün, müharibə aparmaq üçün Ermənistanın ən azından Azərbaycan qədər resursları olmalıdır, maddi resursları, təbii resursları olmalıdır. Və 10 ildən çox da vaxt lazımdır ki, hərbi və hərbi qüvvələrini, ordusunu normal vəziyyətə salsın. Və bunun üçün Ermənistana yenə deyirəm maddi vəziyyəti o həddə deyir ki, Fransadan, Avropadan, dünyanın müasir ölkələrindən müasir silah-sursatlar alsın. Bu baxımdan əslində Fransa onun da məqsədi əslində Ermənistanə müasir silah vermək deyil. Fransa Rusiya deyil 1 milyardlıq hümliət milyard yardımı, həvayi silah-sursat versin. Fransada şirkətlər silah istehsal edir və havai Ermənistanə bir qüllə belə verməyəcəklər. Bu baxımdan Fransa'nın həcənin marağı bölgəyə bu cür təxribat xarakterli 3-4 dənə yenə dediyim kimi Ukraynadan imtina Ukraynanı imtina ilə deyil 3-4 dənə maşınlar göndərməklə, hərbi maşınlar göndərməklə güya Ermənistan'a dəstək olur, imitasiyasını eləyərək bölgəyə girməyə cəhd göstərir, Ermənlərin simpatiyasını qazanır. Amma bölgənin öz dövlətləri var, öz güclü dövlətləri var və öz güclü marağı olan dövlətləri var. Qafqazın təbii ki yeganə güclü dövləti ölkəsi Azərbaycandır. Və bölgəyə marağı olan dövlətlərin də formatı artıq bəllidir. Bunu Türkiyə prezidenti, Azərbaycan prezidenti də deyib və artıq görüşlər keçirirlər. 3+3 formatı. Bu formatdan kənar qüvvələrin Qafqaza, Cənub Qafqaza girişi mümkün olmayacaq. Bunu Macron yaxın ki başa düşəcək, əvvəl axır. Bu qədər verilişimizin birinci hissəsi sona çatdı. İndi xəbər Bülleten Nadirax bir azdan günəllərlə ikinci hissəmiz başlayacaq. <laughs> Hər vaxtınız xeyir olsun. Paylaşım efirdədir. Bu gündə gündəmdə olan xəbərlərlə gəlmişik. Yerli saytlarda eləcə də İran mətbuatında nələr yazıldı, asanra biləcəksiz. Baxırıq, yerli saytlara bir neçə xəbəri sizə təqdim edəcəm. Ermənistan qeyri-konstruktivli nümayiş etdirərək Azərbaycanların kütləvi bastırıldığı məzarlıqların yerlərinin tapılması sahəsində əməkdaşlıq etməkdən müxtəlif bəhanələrlə boyun qaçırır. Qafqaz İnfo xəbər verir ki, bunu Dövlət Təhlükəsizlik Xidmətinin rəisi, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının sədri Əli Nağıyev, ATƏT Parlament Assambleyasının prezidenti Xanım PKOM-un rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edərkən deyib. Ermənistanın Azərbaycan qarşı həyata keçirdiyi hərbi təcavüz və etnik təmizləmə siyasəti nəticəsində 4000-ə yaxın vətəndaşımızın itkin düşməsi məsələsinə toxunan Əli Naxiyev bildirib ki, torpaqlarımızın işğaldan azad olunması onların axtarışını asanlaşdırsa da, lakin bununla belə xeyli sayda soydaşımızın taleyinə aydınlıq gətirmək hələ də mümkün olmayıb. Qafqaz İnfonu növbəti xəbərinə nəzər salırıq. Noyabrın 15-də Bakıda Türk Dünyası 2-ci meteorologiya forumu keçiriləcək. Forumda türk dilli ölkələrin ətraf mühit və iqlim dəyişmələri nazirləri, hidrometeorologiya xidmətlərinin rəhbər şəxsləri, dövlət qurumlarının Yeni maddələri və ekspertlərin iştiraki gözlənilir. Forumun keçirilməsində məqsəd iqlim dəyişmələri sahəsində əlaqələndirilmiş fəaliyyətin aparılması, ekstremal hava şəraiti ilə bağlı erkən xəbərdarlıq sisteminin qurulması üzrə təcrübə mübadiləsinin genişləndirilməsidir. Azərbaycan Respublikasında mühafizə olunmalı, həyat təminatlı, mühüm əhəmiyyətli obyektlərin siyasında dəyişiklik edilib. Qafqaz Sinfodayıq bu haqda baş nazir Əli Əsədov qərar imzalayıb. Qərara əsasən, Tərtər-Kəlbəcər rayonları ərazisində yerləşən Sərsəng suan barı və Tərtər rayonunun suqovşan suan barı siyahıya daxil edilib. İndi də reportaza keçid alırıq. Avropa İttifaqı 2024-cü ilin mart ayına qədər Ukraynaya 1 milyon artilleriya mermisi verə bilməyəcək. Bunun Almaniyanın müdafiə naziri Boris Pistorius Avropa İttifaqı müdafiə nazirlərinin sammitində deyib. Avropa İttifaqının xarici işlər və təhlükəsizlik siyasəti üzrə ali komissarı Joseph Borrell isə söyləyib ki, Ukraynaya daha çox silah-sursat verilməlidir. Onun sözlərinə görə bunun müqabilində digər ölkələrə ixrac azaldılmalıdır. Ümumiyyətlə son zamanlar müxtəlif mənbələr Qərb'in Ukraynaya dəstəyinin azalacağı barədə fikirlər səsləndirirlər. Borrell də bu günlərdə açıq şəkildə bildirmişdi ki, Amerik Birləşmiş Ştatları Kievə dəstəyi azaldacaq. İran mediyasına köklənirik. İran və Rusiya Ukraynada müharibə başlamazdan 3 il öncə dronların istehsalı üzrə əməkdaşlığa başlayıb. Sepahan Telegram kanalı İran İslam İnqilabının Keşikçiləri Korpusunun ayrı-kosmik qüvvələrinin komandanı general-mayor Əmir Əli Hacızadə ilə onun rusiyalı keçmiş həmkarı Srovikin arasında 2019-cu ildə baş tutan görüşün videosunu paylaşdı. Pilotsuz uç aparatları bu gün xüsusən də gələcək üçün şübhəsiz ki, nəhəng bir gücdür. Siz kosmik sənayenin yaradılmasında bizə kömək edirsiniz. Biz də sizə dron sənayəsində yardım edəcəyik deyə Hacızadə qeyd edib. İran mediyası ilə davam edirik. İranın verdiyi məlumata görə Azərbaycan və İran arasında Qızqalası su bəndinin açılışılacaq. Bunu Şərqi Azərbaycan əyalətinin regional su idarəsinin rəisi Yusuf Qafarzadə deyib. İran-Azərbaycan sərhəd məntəqəsində yerləşən Qızqalası bəndi 2 ay ərzində tamamlanıb istifadəyə veriləcək. Gələn açılışı hazırlıq məqsədi ilə su bəndi qeyri-rəsmi istismara veriləcək deyə o əlavə edib. Onun sözlərinə görə Aras çayı üzərində Qızqalası su bəndinin tikintisi ilə 2 milyard kubmetr suyun verilməsi mümkün olacaq və burada hər iki ölkənin 50% payı var. İran və Ermənistanın milli təhlükəsizlik şurasının katibləri arasında telefon danışığı olub. Bu barədə Isna xəbər agentliyi yazır. Armen Qriqoriyanla Əli Əkbər Əhmədyan arasında baş tutan telefon danışığı zamanı İran və Ermənistan arasında iqtisadi əlaqələrin inkişafı perspektivləri ilə bağlı müzakirələr aparılıb deyə xəbərdə qeyd olunur. Polatarin saytında gedən xəbərə görə, Qəzvin şəhərində rejimin məhkəmə binası yandırılıb. Hadisənin şəhərin gəncləri tərəfindən törədildiyi ehtimal edilir. Sosial media dayaqındadır. X sosial şəbəkəsi ilə davam edirik. İran'da ana dilində təhsil tələbində olanları rejim yandaşları hər fürsətdə pan türk adlandırırlar. Vətən sağ olsun adlı istifadəçi onlara cavab ünvanlayıb. Əyyəribə zamanda xalqın uşağı öz ana dilində məktəbə gedir. Mənim uşağım öz dilində oxuya bilmir. Amma buna baxmayaraq mənə pan türk deyirlər. Fars da hörmətli vətəndaş olur. Azərbaycanın sərvətləri, yeraltı qaynaqları talanır, mərkəzə gedir. Amma buna baxmayaraq mənə pan türk və İranın mərkəzində oturan fars hörmətli vətəndaşı kimi hesab edirlər. MÜZİK Digər aktivitə nəzər salırıq. Məhsəh Həmidi xalqımızın maraqlı bir gələnəyi haqqında yazıb. Nə yazıb? Qədim dövrlərdə tayfalar, qəbilələr arasında müharibə və qarşıdurma olanda qadınlar araya girib döyüş meydanının ortasına şal atardı və qadının yüksək statusuna görə müharibə öz yerini sülhə verərdi. Bu ənənə aşağıdakı videoda yaxşı canlandırılıb. Beləcə artıq bizə ayrılan vaxtı yekunlaşdırırıq. Sabah yeni xəbərlərlə yenidən qarşınızda olacağıq. Sağ olun, sağlıqla qalın. Azadlıq fədailəri. Bütöv Azərbaycanə gedən yol bizdən. Günaz TV-dən başlayır.